şəhidimiz, Azərbaycan çempionu Muxtar Qasımlı haqqında danışacağıq. Sual verirsen ki, kim ne olmak istəyir, o əlini qaldırıb deyir ki, mən əsgər olmak istəyirəm. Qalibiyyətin də ən böyük səbəbi onun əzmkarlığı, onun daha çox çalışqanlığı idi. Deyirdi ki, düşmən bizə heç vaxt torpağı elə belə verməz deyir. Biz geyib özümüz almalıyıq. Mən çıxmağımla Muxtarı gətirməkləri bir oldu. Mən onu o vaxta kimi yaralı bilirdim. Muxtar kimi oğul itirdim. Amma yüzlərlə də oğul qazanmışam. Bugün... Bazar ertəsi saat 20:30-da Vətən haqqı verilişində.